məktəblərdə qızlar olmadan siyasətdə qadınlar ola bilməz. Öncə qızlar məktəbdə təhsil almalıdır, savadlı olmalıdırlar və bunun üçün də məktəblərdə sərt yoxlanışlar həyata keçirilməlidir. Çünki biz bilirik ki, xüsusilə də bölgələrdə 8-ci sinifdən sonra qızlar məktəbdən yayındırılırlar, erkən nikaha məruz qalırlar və belə olan halda biz hansı ictimai-siyasi həyatda iştirakçılıqdan söhbət edə bilərik? Qadınların ictimai-siyasi həyatda iştirakçılığı onların qərarvermə pillələrinin hər birində iştirak etməsi və kişilərlə bərabər şəkildə söz sahibi olması deməkdir. Və qlobal gender indeksinə görə Azərbaycan bu parametrlərə görə çox aşağı bir pillədə qərarlaşıb. 155 ölkədən 141-ci pillədədir hal-hazırda təəssüf ki və bu da o deməkdir ki, Azərbaycanda hələ qadınların ictimai-siyasi həyatda iştirak etməsi üçün, hələ də onların gücləndirilməsi üçün çoxlu iş aparılmalıdır və bu iş sistematik şəkildə həyata keçirilməlidir. Və biz sadəcə rəqəmlərə baxanda görürük ki, Azərbaycanda hal-hazırda heç bir qadın icra başçısı yoxdur. Azərbaycanda qadın nazirlər yoxdur və bu sadəcə olaraq təyinatlı yüksək orqanlarda yox, həm də seçkili orqanlarda da özünü biruzə verir. Yəni hal-hazırda Milli Məclisdə olan 121 deputatdan yalnız 13-ü bölgələrdən olan qadınlardır. Və bu da o deməkdir ki, bölgələrdən olan qadınlar qərarverici orqanda təmsil olunmurlar. Və hətta burada ikinci bir məqam da ortaya çıxır ki, bu bölgələrdən olan 13 qadın deputat nə dərəcədə öz bölgələrindən olan qadınları təmsil edirlər, nə dərəcədə onların səsi ola bilirlər və s. Və hal-hazırda bu gender məsələləri ilə mübarizə aparmaq üçün milli fəaliyyət planı həyata keçirilir. Amma məsələ ondadır ki, bu milli fəaliyyət planında bölgələrin xüsusiyyətləri nəzərə alınmır. Bu ümumiyyətlə bütün Azərbaycan üçün eyni proqram tərtib edilir və eyni zamanda da burada hər hansısa bir vaxt çərçivəsi qoyulmur. Yəni bu fəaliyyətlərin icra edilməsi üçün hər hansısa bir yoxlama, bir monitorinq mexanizmi də mövcud deyil. Və eyni zamanda biz digər dövlət orqanlarına baxanda görürük ki, məsələn, komitə sədrləri, onlar da daha çox kişilərdir. Sadəcə Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsində rəhbər şəxs qadındır və Ombudsman aparatının rəhbəri qadındır. Və burada da biz əslində gender seqreqasiyasını müşahidə edirik. Yəni cəmiyyət tərəfindən daha çox qadınlara aid olan, qadına uyğun peşə, qadınlara uyğun fəaliyyət bu dövlət həmin bu yanaşmanı bir növ öz təyinatlarında təsdiq etmiş olur. Bölgələrdə qadınlar qərarların qəbulunda iştirak etmirlər və nəticədə onların problemləri görünməz olaraq qalır. Onların ictimai-siyasi həyatda aktiv olması üçün bir sıra müxtəlif maneələr var və bu maneələr həm mədəni, həm də institusional xarakter daşıyır. Və Azərbaycanda ailə daxilində gender stereotipləri hələ də qorunub saxlanır və çox güclüdür və bu ailə stereotiplərinə görə qadının rolu ancaq ailədədir, o ancaq ailəsinə qayğı göstərməklə məşğul olmalıdır və hansısa ictimai işlərlə məşğul olmamalıdır. Və mən belə bir statistikanı gətirmək istəyirəm ki, baxmayaraq ki, bu sorğu 20 il bundan əvvəl keçirilib, amma hələ də aktuallığını qoruyub saxlayır. Reproduktiv yoxlama keçən qadınlardan, qadın respondentlərdən 10-dan 9-u işləmək üçün həyat yoldaşından icazə almalı olduğunu deyib. Və belə olan halda qadınlar ictimai siyasi həyata atılanda və belə bir fəaliyyətlə məşğul olanda onlar kişi ailə üzvlərindən bununla bağlı hər hansısa bir razılıq almalıdırlar.
Eyni zamanda qadınların sadəcə olaraq vaxtları olmur. Çünki onlar görünməz əməklə məşğul olurlar. Evin bütün qayğı işləri qadınların üzərindədir və onlar ailəni yeməklə, təmiz paltarla, ev təsərrüfatında baş verən bütün işlərdən qadın məsuliyyətli hesab olunur və hal-hazırda məsələn bölgələrdə aktual olan su problemi də qadınlara çox ciddi təsir edir bu mənada. Çünki qadınlar çox uzaq məsafələrdən su daşımalı olurlar, daha sonra suyu keyfiyyətli hala salmaq üçün müəyyən prosedurlar həyata keçirməli olurlar və bu da onlar üçün əlavə vaxt itkisi deməkdir. Eyni zamanda da institusional problemlər var, hansılar ki, qadınların ictimai-siyasi həyatda təmsil olunmasına maneə yaradır. Bunlardan biri ümumiyyətlə insanların Azərbaycanda olan institutlara, vətəndaşların ümumiyyətlə qərar vermə prosesində hər hansısa bir söz sahibi olmasına inamının azlığından irəli gəlir. Qadınlar da düşünürlər ki, onsuz da bu ölkədə bir çox şeyə vətəndaşları özləri qərar vermir və onların ictimai-siyasi həyatda hər hansısa bir fəaliyyətlə məşğul olması nəyisə dəyişməyəcək. Vəziyyətin dəyişməsi üçün hal-hazırda müxtəlif təşəbbüslər və layihələr həyata keçirilir. Lakin bu layihələrdə problem ondan ibarətdir ki, onlar daha çox nəticələrə fokuslanır. Daha çox belə deyək, iqtisadi məsələlərlə mübarizə aparmağı hədəfləyir. Yəni baxmayaraq ki, doğrudan da iqtisadi azadlıq qadınlar üçün çox vacib bir məsələdir və bir insanın ictimai-siyasi həyata təmsil olunması üçün də vacib prerekvizitlərdən biridir. Amma bu yeganə səbəb deyil və iqtisadi bərabərsizliyin qadınlar və kişilər arasında həyata yəni yaranmasının ən böyük səbəbi elə məhz gender stereotipləridir. Yəni bir tərəfdən gender stereotiplərinlə mübarizə aparmadan qadınları sadəcə olaraq iqtisadi olaraq səlahiyyətləndirməklə hər hansısa köklü dəyişikliklərə nail olunacağına mən inanmıram. Hal-hazırda BMT-nin və Dövlət Ailə, Qadın və Uşaq Komitəsinin birgə həyata keçirdiyi bir layihə var. Onlar regionlarda 11 resurs mərkəzi fəaliyyət göstərir. Amma onlar məsələn məişət zorakılığı qurbanları üçün nə qədər əlverişlidir və yaxud da ki, qadınların gücləndirilməsinə nə qədər töhfə verir, bunu da əlbəttə ki, zaman göstərəcək. Bildiyimiz kimi qeyri-hökumət təşkilatları və icma əsaslı təşkilatlar, onlar ümumiyyətlə cəmiyyətin inkişafında çox yüksək bir rola malikdirlər. Amma Azərbaycanda vəziyyət belədir ki, ümumi qeydiyyatdan keçmiş 4000-ə yaxın 3600 qeyri-hökumət təşkilatından yalnız 200-ü qadın təşkilatı olaraq adlandırıla bilər. Və baxmayaraq ki, Azərbaycanda qadınlar əhalinin yarısını təşkil edir. Onları təmsil edən QHT-lərin nisbəti, faizi sadəcə 7%-dir ümumi QHT sayından. Və bu 7% QHT-nin yalnız 11%-i bölgələrdə yerləşir. Yəni bu çox az bir rəqəmdir. Və belə olan halda əlbəttə ki, qadınların problemləri ilə məşğul olan qeyri-hökumət təşkilatları, onların sayı artmalıdır. Sayının artması ilə yanaşı onların həm də keyfiyyətinə də nəzər yetirilməlidir. Çünki biz son zamanlar daha çox Qonqo adlandırdığımız təşkilatların fəaliyyətini müşahidə edirik. Bunlar hökumət yönümlü qeyri-hökumət təşkilatlarıdır. Hansı ki, problemin kökünə yox, problemin dərinliyinə enmirlər və sadəcə olaraq ümumi ifadələrlə daha çox cəmiyyətin üzərində belə deyim, məsuliyyəti cəmiyyətin üzərinə atmaqla, halbuki biz bilirik ki, məsuliyyət ancaq səlahiyyət olduğu vaxt ortaya çıxır. Cəmiyyətin bir səlahiyyəti olmadığına görə hansısa məsuliyyətdən söhbət gedə bilməz və onlar bu cür yanaşma ortaya qoyurlar. Əlbəttə ki, mən qeyri-hökumət təşkilatlarının sayının artırılması lazım olduğunu deyəndə məhz həmin icmalardan olan qadınların ehtiyaclarını dilə gətirən təşkilatları nəzərdə tuturam və eyni zamanda da onların kapasitəsinin artırılması, bilik və bacarıqlarının artırılması da çox vacib bir məsələdir. Biz dəfələrlə şahid olmuşuq ki, qadınlar həmin o təşkilatlara
müraciət edərkən retravmatizə edilirlər. Onlarla işləyəcək qurum kifayət qədər bacarıqlara sahib deyil bunu həyata keçirmək üçün və bu da düzəldilməlidir. Digər çox vacib bir məsələ də əlbəttə ki, sərt yoxlanışlardır məktəblərdə, orta məktəblərdə. Çünki məktəblərdə qızlar olmadan siyasətdə qadınlar ola bilməz. Öncə qızlar məktəbdə təhsil almalıdır, savadlı olmalıdırlar və bunun üçün də məktəblərdə sərt yoxlanışlar həyata keçirilməlidir. Çünki biz bilirik ki, xüsusilə də bölgələrdə 8-ci sinifdən sonra qızlar məktəbdən yayındırılırlar, erkən nikaha məruz qalırlar və belə olan halda biz hansı ictimai siyasi həyatda iştirakçılıqdan söhbət edə bilərik. Daha sonra, məsələn, qadınlar üçün məkan olmalıdır. Qadınların toplaşa biləcəyi, birlikdə müzakirə apara biləcəyi, öz problemlərini, öz nailiyyətlərini, öz uğurlarını paylaşa biləcəkləri təhlükəsiz bir məkan olmalıdır və təəssüf ki, bölgələrdə belə məkanlar mövcud deyil qadınlar üçün. Qadınların bilik və bacarıqları artırılmalıdır. Onlar üçün təlimlər keçirilməlidir. Onların liderlik bacarıqlarını artıran proqramlar həyata keçirilməlidir. Və eyni zamanda da nəzərə alsaq ki, hal-hazırdakı gender stereotiplərinə əsasən daha çox görünməz əmək, daha çox ev işləri qadınların üzərinə düşür. Buna görə də dövlət daha çox uşaqlara və yaşlılara qayğı müəssisələri deməli müəssisələrinin fəaliyyətinə başlamalıdır. Onları vətəndaşların istifadəsinə verməlidir. Çünki belə olan halda məsələn regionlarda uşaq bağçaları demək olar ki, bir çox kənddə yoxdur. Hal-hazırda heç kənd demirəm, Gəncədə, Natəvan və Məhsəti qəsəbələrində orada məcburi olmasına baxmayaraq, yəni aktlar və normativlərə əsasən oradakı əhali sayına uyğun olaraq orada uşaq bağçası olmalıdır. Amma yoxdur və qadınlar öz uşaqlarının qayğısına qalmalı olurlar əlbəttə ki, və onlar heç bir ictimai fəaliyyətlə buna görə də məşğul ola bilmirlər. Daha sonra məişət zorakılığı ilə bağlı mübarizə daha da sərt olmalıdır. Mən burada sərt deyəndə məişət zorakılığı törədənlərin daha ağır cəzalandırılmasını da ancaq nəzərdə tutmuram. Burada bütün bu preventiv tədbirlər də həyata keçirilməlidir ki, qadınlar da ictimai siyasi həyatda iştirak edə bilsinlər. Və bunu da vurğulamaq istərdim ki, qadınların iştirakçılığı yalnız qadınların xeyrinə deyil, bütün cəmiyyətin xeyrinədir. Çünki insanların genderindən asılı olmayaraq, bütün kəsimdən olan insanların qərar vermədə iştirak etməsi burada bütün kəsimlərin ehtiyaclarının nəzərə alınması deməkdir və yaşadığımız ölkənin daha çox yaşanılası, hər kəs üçün xoşbəxtlik verə biləcək bir yer olmasına gətirib çıxardır.